Tədbirdə Lənkəran şəhər icra hakimiyyətinin hüquq şöbəsinin nümayəndəsi Rəmziyə Şiriyeva, Lənkəran şəhər narkoloji dispanserinin baş həkimi Fuqar Əliyev, Baş narkotiklərlə mübarizə idarəsinin Cənub regional mərkəzinin əməkdaşı Miryusif Hətəmov və Lənkəran Dövlət Universitetinin Biologiya kafedrasının tələbə və müəllim heyəti iştirak edirdi. Tədbiri giriş sözü ilə Lənkəran şəhər Gənclər İdman İdarəsinin rəis müavini Vüsal Nəsirli açaraq əvvəl qonaqları salamladı və tədbirin Azərbaycan gəncliyi 2011-2015-ci illər Gənclərin zərərlü vərdişlərdən yayınması dövlət proqramına uyğun olaraq keçirildiyini diqqət Gənclərin bu sahədə biliklərinin artırılması məqsədi ilə onlar arasında təbliğat xarakterli maarifləndirici seminarların mütəmadi keçirilməsinin vacibliyini vurğuladı. Digər çıxış edən natiqlər narkomaniyanın cəmiyyət üçün ağır bələ olması, gənclərin bu mənfi vəziyyətə düşər olmaması üçün nelərə diqqət yetirilməsi, narkotiklərə aldadılmağın nəticələri haqqında geniş məlumat verdilər. Bildirildi ki, əsrin bəlası sayılan narkomaniya, narkotik vasitələrin sistematik qəbulu, orqanizmin reaktivliyinin dəyişilməsi, psixoloji və fiziki asılılıq sindromu eləcə də digər psixiatrik və sosial fenomenlərlə özünü uza verən xəstəlikdir. Narkotik ilk növbədə insanın sağlamlığına ziyan vurur. Orqanizmin zəifləməsinə, bədənin arıqlamasına və fiziki gücün zəifləməsinə gətirib çıxarır. Qeyd olundu ki, narkotik aldatçılarının çoxu hepatit C virusuna yolxudurlar. Narkotik maddələrin, tütün və alkogollu içkilərin qabulu sağlamlığa ziyan vurmaqla, insanın mənəviyyatını alçaltmaqla yanaşı, intellektual səviyyəsini də heçəndirir. Sonda tədbir iştirakçılarına Zərərli vərdişlər sağlamlıq üçün təhlükəlidir adlı kitabçalar paylandı. Bildirək ki, Lənkəranda 1300-dən çox narkotik istifadəçisi və 400 Yaxın profilaktik xəstə qeydiyyatdadır. Aytan Sakit qızı Elvis Nəsirli Lənkəran